Yusuf Erşad Abbasoğlu, Ermenistan'ın Derelaz mağlından kaçkına. Ben bu son 5 ilde bu devlette o kapı kalmayıp dövmeyeyim. Bu son 5 ilin 1 yıl 4 ayını prezidente 16 erze kutuya salmışam. 9 erzeyle de kabul edilmiş. Benim ne erzeme bakılıp ne şahitime bakılıp. Bu devletti. Bu hükümetti. Böyle olmaz. Benim 1 yıl 7 aydı ki Nermanov rayon İzra Hakimiyyatının birinci mavini Şahmar Məllim məni süründürür. Mənə bir daxma vermir. Mənim belə danışmağım məsələsi nədir ki, ona görə ki, mənim necə xidmətlərim olub bu dövlətə, bu xalqa, onu açıqlayıram. 1989-cu ili. Fevral ayının əvvəlləri idi. 87 nəfər kadın, uşaq, qocanı Dərələzən ermənin əlindən qutarıb o çoğunda, buranda, dağının, daşının 50-60 kilometr yolu yendirmiş şəhəri. Başda mən olmaqla. İkinci, 1992-ci ilin fevral ayının 25-dən 26-sına keçən gecə Xocalını qanla qaltan elədilər. Təxminən 26 saat 12 iradələri olardı. Ağ Neva maşındır, Xocalını içsək gedir. Kabinka açıq idi. Sarı yekəpər dağdı, bir əlində arağın putulkasını içdi, araqdan içdi, dedi ki, Hacan, Xocalını, yəni ki, Acan Xocalı da bugünə qoymuşuq. Üçüncü, Tərtər istiqamətində daşnaqlar canilər quzu kebabından yedilər, tut arağından içdilər. Komandirləri belə gərnəşdi, qaxtayağa dedi, ha dığıq can, de ver qaçıq mi, irək çorsa turq qısıbanın. Dedi, hə, yəni, hə, dığacanlarım, de qalxın, bir 3-4 dənə türk gəbərdəyin, mən başlı olmaqla yaxşı cavablarını verdik. İndi mənim belə xidmətlərim olub. 1 il 7 aydı ki Şahmar müəllim məni süründürür. Rəhbər yalan danışar. Rəhbər fırıldaq eləyər. Gedirəm Şahmar müəllimin qəbuluna. Oradan muavini deyir ki Şahmar müəllim burada yoxdur. Bu dəqiqədə oradan biri çıxır. Deyirəm, qardaş, sən haradan çıxsan? Deyir Şahmar müəllim yanına, Şahmar müəllim oradadır. Nərmanov rayonun İzra Hakimiyyətinin birinci mağını. Deyirəm, odur süründə. Gedirəm, qəbula yazan Əli müəllim var. Deyirəm ki, məni yaz başçının qəbuluna. 8 aydır mən başçının qəbuluna düşə bilmirəm. Orada şahidlərim var. Əlimdə əsaslarım var. Öyrənilən başçı oradadır. Belə şey olmaz. Bəla burasındadır ki, yanında işlədiyi gəncləri də yalana, fırıldağa, rüşvətə, korrupsiyaya öyrədirlər. Şahmar müəllim, Əli müəllim, Məmməd Hüseyin müəllim, möhtərəm prezidentiyiz, mən televizorda baxırdım. Vicdanla danışdı. Ona mənim kimi milyonlarla insanlar baxır. Dedi ki, işlədiyi sahədə vicdanla işlə, vicdanınız olsun. Mərhum Ulu Öndərimiz televizorda danışırdı. Mən baxırdım, ona mənim kimi milyonlarla insanlar baxır. Dedi ki, Ermənistandan gələnləri incitmək, nə qədər sizə deyək? Niyə əməl olunmur? Mən nə möhtərəm prezidentimizə qarşı belələri də
bu halkı, bu cemaati hakimiyete karşı, onun prezidentine karşı koyulun. Bu ülkede biz neler yaşıyoruz? Benim öz hakkım, hukukum vahşicesine tatlandı bu hakimiyette. Ailem rahmete girdi. Uşağım kalıp çöllerde. Benim bile hizmetlerim olurlar. Bana bir takma vermirler. Ay Mehmet Süleyman Mellim. Ay Şambar Mellim. Ay Ali Mellim. Ben demirəm mənə siz mənzil verin. Mənzilin qiyməti 15-20 mindir. Mənim o yataqxanalarda yer var. Çoxları orada mən şəxsən bilirəm. Evi eşiği var orada da kirayə saxlayır. Mənə bir daxma verin, uşağımı yığın başıma. Bir dənə uşağım qalıb çöllərdə, özüm qalmışam çöllərdə. Nə olar? 2-ci qrupda əlləm. 2-ci qrup əl. İndi qalmışam belə. Mənim iş qabiliyyətim yoxdur ki, gedəm bir yerdə işləyəm, şeylə. Mən necə dolanıram? Mənim qida borusundan ancaq maye keçir. Gedim birin yerincə saldırdım, sinim qanı gətirim, baxası. Orada yazıq da görsə mənim vəziyyətimə qan axlayam. Mənim hərəkətim olmur ki, duram, gedəm, orada kitab yeri var, qardaşımın kitab yeridir də. Qoyur da gedirəm ki, orada 5-10 qəpik çörək bulumu çıxsın. İkinci qrup eləmən mənə 3 dənə məhkəmədən keçmişəm. Görün, bu məhkəmənin qətnaması buradadır, evdədir. 3 dənə qətnamə axırıncı Nərmanov rayon məhkəməsindən, apellyasiya məhkəməsindən, 3-cü şey də bu ali məhkəmədir. Mənim pensiya vermirlər. Qanunu mənim pensiyamı vermirlər. Təqaüdümü vermirlər. Belə şey olar. Hansı dünyanın hansı dövlətində bu dərəcədə insanın hüquqlarını vəhşicəsinə tapdırırlar. Xahiş edirəm mənə köməkliyə eləsinlər. Qanun çərçivəsində mənə köməkliyə eləsinlər. Dünyanın hansı ölkəsində, hansı dövlətində bax beləncə insanın hüquqları vəhşicəsinə tapdırılır. Belələri də yenə deyirəm, təkrar edirəm. Belələrdir bu xalqı, bu cəmaatı hakimiyyətə qarşı, prezidentimizə qarşı qoyanlar bunlar. Mən demirəm yenə təkrar edirəm. Şamar müəllim, mən Məhsəyi müəllim, mən mənzil verməyin, lazım deyil mənə mənzil. Mənə bir dənə daxma ver, orada yataqxanalarda bir daxma ver. Ayrım rəhmətə gedib. Uşağım qalıb çöllərdə. Vicdanınız olsun o prezidentin dediyi kimi. Vicdanınız olsun.